Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Bu dəfə isə Avtoklinik servisimizin deməli yağ dəyişmə bölümündən danışacağam. İstənilən avtomobillər üçün, da köhnə dörd gözdən çeşkadan tutmuş, Mercedes-lərdən tutmuş, BMW-lər olsun, Hyundai Kia-lar olsun, Yapon maşınları olsun, Toyota, Lexus fərq eləmir. Kitay maşınları olsun, Changanlar olsun, heç birisi fərq eləmir. Hər avtomobillər üçün, hər dopsda, hər kateqoriyada yağlarımız var və təzə stokdakı mallarımız da qurtarmışdı. Bəziləri də gəldi. Yeni yağ çeşidlərimiz də gəldi. 5.30-larımız gəldi. 0.16 yağlarımız gəldi. Və Yapon təzə maşınları üçün göstərim. Bircə dəqiqə. Bəli. 0.8 Ən son 2020 və üzəri modellər üçün, Yapon avtomobilləri üçün, həm də hibridlər üçün yağlarımız gəldi. Kim istəsə bizimlə əlaqə saxlaya bilərlər. Yağ dəyişmə xidmətimizə yararlana bilərsiniz. Həm də ki kampaniyalarımız var. Detallı formada məlumat üçün yaxınlaşarsınız bizim servisə və yerində həm kampaniyamızdan yararlanarsınız, həm də ki yağ dəyişmə prosedurunu həyata keçirərik. Təşəkkürlər, izləmədə qalın.